So, good morning to everyone. Welcome to the EU delegation. Sabahınız xeyir, Avropa İttifaqı nümayəndəliyinə xoş gəlmisiniz. You know that today we invited you and thank you for coming in numbers to present the report for 2012 of the European Neighbourhood Policy. Yəni bildiyiniz kimi bugün biz sizə dəvət eləmişik ki, Avropa İttifaqının və Avropa Qonşuluq Siyasəti üzrə 2012-ci il hesabatını təqdim edək. So the European Commission and the High Representative, Mrs. Ashton, have published this report a few days ago, and this is an assessment of what happened in the neighborhood region for 2012. Və deməli bu hesabatı Avropa komissarı, yəni ki vitse-prezident xanım Ashton tərəfindən verilmişdi və bu hesabatda da Avropa Qonşuluq Siyasətinə daxil olan regionda 2012-ci ildə baş verən hadisələr qiymətləndirilir. So the purpose of this report, which is every year, is to give, a general and fact-based picture of what happened last year. Və deməli bu hesabatda məqsəd, yəni bu hesabat hər il verilir. Burada məqsəd ümumiyyətlə və deməli faktlara əsaslanan bir vəziyyətin təsvirini verməkdir. If you wish, it's some sort of a picture, a snapshot of the main trends of what happened in Azerbaijan, seen from our side last year. Və bu belə adlandırmaq istəsəz, biz keçən Azərbaycanda gördüyümüz tendensiyaların bir təsviridir, şəklidir. Biz belə deyə bilərik. So it is not meant to be judgmental exercise. It is meant to be a constructive, a positive, a helpful exercise to identify what is the progress and where some progress can still be made. Və deməli bu əlbəttə ki, heç bir necə deyirlər, mühakimə sürmürük biz burada, qərar vermirik. Sadəcə bir konstruktiv bir metoddur. Biz pozitiv və yardımcı bir metoddur ki, tərəqqini biz qiymətləndiririk və onun harada olduğunu göstəririk, hansı sahələrdə olduğunu göstəririk. It is also made on the basis of what I said many times, on the basis of the political and legal commitments that have been taken by our partners. Bu eləcə də hər zaman dediyim kimi bizim tərəfdaşların siyasi və hüquqi baxımdan götürdüyü demək öhdəlikləri əsasında olan bir qiymətləndirmədir. While of course this is made in a spirit, of respect of sovereignty of the countries, in a spirit of equal partnership, but knowing that some international commitments have been taken. Əlbəttə ki, biz ölkənin müstəqilliyinə hörmət edirik, biz eyni bərabər tərəfdaşlarıq, ancaq eyni zamanda da biz bilirik ki, ölkənin müəyyən öhdəlikləri vardır. So let me make two big points here. One will be a few words on the general presentation of what the ENP is for all countries, and then I will focus on Azerbaijan. Deməli, iki məqama mən indi toxunacağım. Birincisi, ümumiyyətlə Avropa Qonşuluq Siyasətinə daxil olan ölkələr haqqında olan ümumi hesabatdan danışacağım. İkincisi isə Azərbaycanla bağlı olan hesabatdan danışacağım. So with all our partners of the European neighborhood, the European Union has in 2012 decided to continue a very strong engagement, a very strong cooperation with all the countries of our neighborhood, be it the south countries or the east countries. Və deməli 2012-ci illə bağlı biz belə Avropa İttifaqı belə qərara gəldi ki, həm cənubda, həm də şərqdə olan tərəfdaşları ilə öz deməli güclü belə deyək də əməkdaşlığını davam etdirsin. We have to say that the political reforms are uneven in the different countries. They are not the same everywhere, and the progress is not always linear. Və deməliyik ki, müxtəlif ölkələrdə siyasi islahatlar qeyri-bərabərdir. Yəni tərəqqidə eynilə qeyri-bərabər bölünmüşdür. And for these partners who show a strong commitment to democracy, respect of human rights, fundamental freedom, political progress, the EU has helped them even more in that path.
Və deməli bu insan hüquqları, siyasi deməli tərəqqi, siyasi sahədə tərəqqinin əldə edilməsi, demokratikləşmə sahəsində daha çox öhdəliklərini yerinə yetirən ölkələrə Avropa İttifaqı daha çox yardım göstərmişdi bu sahədə. But for those of you who looked at the different progress reports for the different countries, you will see that the picture is mixed. Some countries have progressed more than others in terms of political reforms. Yəni siyasi islahatlar baxımından siz əgər müxtəlif ölkələr üzrə olan hesabatlara baxsanız, siz görəcəksiniz ki, bu ölkələrdə olan bu tərəqqi çox qarışıqdır. Yəni hər yerdə deməli hər yerdə bərabər tərəqqi əldə edilməmişdir. As far as Azerbaijan is concerned, and I will dwell in more detail afterwards, but we feel in general that Azerbaijan needs to make significant further efforts to meet the commitments in democracy and electoral process. Deməli, məsələn, Azərbaycanla bağlı mən deyə bilərəm ki, ümumiyyətlə, Azərbaycanda deməli, seçki və demokratiya sahəsində Azərbaycan daha böyük səylər göstərməlidir. I want to quote here what the High Representative, Mrs. Ashton, has said. Burada deməli, xanım ali nümayəndə xanım Ashton'un dediklərinə istinad etmək istərdim. She said that the European Union will continue to do all it can to help the development of deep democracy in our partner countries. Deməli, o demişdi ki, Avropa İttifaqı bizim tərəfdaş ölkələrdə deməli, demokratiyanın dərinləşməsi, genişlənməsinə öz yardımını davam etdirəcəkdir. Some delays in partner countries are obviously a matter of concern. Əlbəttə ki, bəzi ölkələrdə olan gecikmə, yəni tərəqqinin gecikməsi narahatlıq doğuran məsələdir. But this must not be used as an excuse for disengagement. Ancaq bu o demək deyil ki, biz bu sahədə öhdəlik götürməməliyik, yəni bu sahədə yardım göstərməməliyik. For the European Union, she says, building sustainable democracies remains a top priority. Yəni Avropa İttifaqı üçün demokratiyanın qurulması əsas ən vacib prioritetdir. We know that these are demanding times, these are difficult times. Bilirik ki, bu çox çətin vaxtdır indi. This is why the EU is present and increasing its engagement with the different countries to try to support, to accompany, to help them. Və buna görə də Avropa İttifaqı mövcuddur. Avropa İttifaqı deməli tərəfdaş ölkələri dəstəkləmək istəyir, bu sahədə onlara yardım göstərmək istəyir. But besides the EU, we believe that there is another very important actor in supporting these political transitions, and this is the importance of civil society. Və biz bilirik ki, əlbəttə Avropa İttifaqından başqa tərəfdaş ölkələrdə başqa tərəfdaşlar da var ki, bu prosesləri dəstəkləyir. Bu da vətəndaş cəmiyyətidir. Commissioner Füle has also made a very strong declaration and very clear on the importance of civil society to support the building of democracy and the political transitions. Deməli, komissar Füle də çox böyük, deməli, ciddi bəyanat vermişdi ki, vətəndaş cəmiyyətinin bu deməli tərəqqini siyasi sahədə, siyasi keçiddə götürdüyü öhdəliklər çox güclü olmalıdır, çox böyük dəstək verməlidir vətəndaş cəmiyyətinə. Let me just tell you what Commissioner Füle said. Komissar Füle'nin dediklərini təkrarlayım. He said, I attach great importance to the partnership with civil society. Mən deməli vətəndaş cəmiyyəti ilə olan tərəfdaşlığa çox böyük önəm verirəm. Therefore, it is regrettable that in some partner countries, civil society organizations continue to face serious constraints. Ancaq təəssüf ki, bəzi tərəfdaş ölkələrdə vətəndaş cəmiyyətinə çox böyük maneəçilik törədilir. Such as obstacles to freedom of movement. Məsələn, azad hərəkat, deməli, sərbəst hərəkat azadlığına olan, bu sahədə olan maneələri deyə bilərəm. Lawsuits against NGO leaders. Sonra QHT rəhbərlərinə qarşı məhkəmə işlərinin qaldırılması. Cumbersome administrative procedures. Sonra inzibati, çox deməli qalmaqallı olan inzibati prosedurlar. And the acceptance of financial support which would be subject to authorization. So the fact that authorization is needed for financial support in some countries. Və deməli maliyyə yardımının, onlara QHT-lərə maliyyə yardımının göstərilməsi üçün belə deyək də hökumətin buna icazə verməsi bu kimi maneələr. End of quote.
And when I say to work with Azerbaijan, that means not only with public authorities, very important, but also with civil society, with the different circles of civil society in the country. Və mən yəni Azərbaycanla birgə işləmək dedikdə tək hakimiyyət dairələrini nəzərdə tutmuram. Burada vətəndaş cəmiyyəti və onun müxtəlif təbəqələri də nəzərdə tutulur. On this political dialogue, I will recall a few of the most important visits that took place last year. You remember the visit of the President of the European Union, Mr. Van Rompuy. Deməli, bu siyasi dialoqla bağlı, bu siyasi dialoqla bağlı olan səfərlərdən sizə danışıb demək istərdim. Yəni ki, cənab Rompuyun Azərbaycana olan səfərini xatırlayırsınız. Also the visit of the Vice President of the European Commission, Mrs. Neelie Kroes. Sonra deməli Avropa Komissiyasının vitse-prezidenti xanım Neelie Kroes gəlmişdi. European Commissioner Füle also came, as well as Commissioner Oettinger. Cənab komissar Füle və komissar Oettinger də Azərbaycana səfər etmişdi. And we had many missions from members of the European Parliament, and we had the first meeting of the Euronest, that is the joint assembly between the Milli Meclis and European Parliament that took place in Baku for the first time outside Europe. Və deməli Euronest'in Bakıda keçirilən görüşü, bu da Milli Məclislə Avropa Parlamentinin birgə məclisidir ki, ilk dəfə olaraq onun iclası Azərbaycanda keçirilmişdir. This is another dimension of the political dialogue. It's important to have discussions with the executive power, but it's also important for us to have discussions with the legislative power, as well as the judiciary and civil society and the media, etc. So we want a comprehensive dialogue with the country. Yəni bu da siyasi dialoqun başqa bir aspektidir. Yəni biz tək icraçı qurumlarla deyil, eləcə də qanunvericilik qurumları ilə, ədliyyə deməli qurumları, vətəndaş cəmiyyəti və media ilə əlaqələr qurmaq istəyirik. Yəni onlarla da bu dialoqu aparmaq istəyirik. So now, in concrete terms, I have 3 points of the report. I will summarize what are the strengths of Azerbaijan, what are the weaknesses, and what are the recommendations. Deməli, hesabat üzrə mənim 3 deməli bənd belə söyləyəcəm. Birincisi Azərbaycanla bağlı güclü tərəflər, ikincisi zəifliklər və üçüncüsü tövsiyələr. Again, as I said, this is only a 15 pages report, so it cannot go into all details, but it gives the general trend, the general perspective that we take. Düzdür, bu 15 səhifəlik bir hesabatdır və çox elə təfərrüatlarına biz varmamışıq orada, ancaq bu Azərbaycanda gedən tendensiyaları, perspektivləri göstərir. In the good old tradition, let's start with the positive aspects. Yəni ənənəyə uyğun olaraq gəlin müsbət deməli aspektlərdən başlayaq. So we believe that the macroeconomic fundamentals of the Azerbaijani economy remained largely positive. Deməli biz hesabatda da göstərdiyimiz kimi Azərbaycanın makroiqtisadi göstəriciləri müsbət olaraq qalmışdır. The problem is that corruption continued to be a strong obstacle to economic diversification. Yəni bir dənə problem odur ki, korrupsiya yenə də iqtisadiyyatın diversifikasiyasına mane olan bir faktordur. A second positive aspect is the fact that Azerbaijan started the implementation of the Human Rights Action Plan. İkincisi, Azərbaycan insan hüquqları üzrə fəaliyyət tədbirlər planının icrasına başlamışdır. It continued judicial reforms. Sonra ədliyyə islahatlarını davam etdirmişdir. And it took some steps to address the problem of demolitions and forced evictions. Və deməli evlərin sökülməsi, insanların məcbur şəkildə köçürülməsi ilə bağlı müəyyən addımlar atmışdır, yəni bu həlli üçün. We believe that the release in June of all remaining activists who participated in the May 2011 protest was also a good step. Yəni bizə elə gəlir ki, 2011-ci ilin may hadisələrindən sonra tutulmuş fəalların iyun ayında buraxılması da bir pozitiv hal olmuşdur. A third positive point lies in the progress in fighting money laundering and trafficking of human beings. Deməli, üçüncüsü çirkli pulların yuyulması və insan alveri sahəsində, yəni buna qarşı mübarizədə əldə edilən tərəqqi olmuşdur. A fourth positive aspect was an increasing number of Azerbaijani students and researchers
who benefited from different European programs on education. Sonra demək Azərbaycanda Avropanın təhsil sahəsindəki proqramlarından daha çox bəhrələnən tələbələrin və tədqiqatçıların sayının artmasıdır. I think this is very good for the people-to-people contact and for the wider, cultural dialogue between Europe and Azerbaijan. Yəni mənə elə gəlir bu Azərbaycanla Avropa İttifaqı arasında insanlar arasındakı əlaqə mədəni dialoq baxımından çox mühüm məsələdir. Finally, the last positive aspect was the significant progress made under the strategic partnership for energy. Və ən sonuncu deməli enerji sahəsindəki tərəfdaşlıq baxımından çox böyük tərəqqi əldə edilmişdir. Progress was made notably on the basis of the famous joint declaration between President Barroso and President Aliyev of January 2011. Deməli və bu da əlbəttə ki 2011-ci ilin yanvar ayında Prezident Aliyev və Barroso tərəfindən imzalanmış birgə bəyanat əsasında tərəqqi əldə edilmişdir. As you know, the Azerbaijani and the Turkish parliaments have now ratified the bilateral agreements on the construction of the Trans-Anatolian pipeline. Bildiyiniz kimi Azərbaycan və Türkiyənin milli parlamentləri Trans-Anadolu qaz kəmərinin, boru kəmərinin tikilməsi üzrə artıq razılıq əldə etmişlər, ratifikasiya keçibdir. And this is very important, of course, step for the clear mutual benefit that Azerbaijan and Europe have in developing their energy relations. Və deməli, bu da əlbəttə ki, Azərbaycanla Avropa İttifaqının enerji sahəsindəki əlaqələrini daha da inkişaf etdirməsi üçün, yəni hər iki tərəfin qarşılıqlı şəkildə faydalanması üçün çox mühüm bir hadisədir. The report highlights the fact that Azerbaijan needs to continue its effort in order to meet the commitments it has freely taken on democracy. Və Azərbaycan demokratiya sahəsində özü könüllü şəkildə götürdüyü öhdəliklərini yerinə yetirməyə davam etməlidir. This includes the electoral processes. Bura deməli seçki prosesləri daxildir. The protection of human rights. İnsan hüquqlarının qorunması. The protection of fundamental freedoms. Fundamental azadlıqların qorunması. And the independence of the judicial system. Və ədliyyə sisteminin müstəqil olması daxildir. The third area where we would like to welcome progress is corruption. Deməli biz çox istərdik ki, deməli korrupsiya sahəsində daha çox tərəqqi əldə edilsin. Bu üçüncü məqamdır. The report highlights the fact that corruption remains a very serious obstacle to economic diversification and to the development of entrepreneurship. Deməli hesabatda göstərilir ki, korrupsiya, iqtisadi diversifikasiya və sahibkarlığın inkişafı üçün çox ciddi bir maneədir. The fourth point in which we would like to also see progress is on the conflict between Armenia and Azerbaijan on the Nagorno-Karabakh. Və deməli dördüncü məqam Azərbaycanla Ermənistan arasında Dağlıq Qarabağ münaqişəsi istiqamətində tərəqqinin əldə olunmasıdır. Unfortunately, 2012 has been a year in which we have seen a slowdown in the negotiations between the two countries. Yəni təəssüf ki, iki ölkə arasında 2012-ci ildə bu danışıqların sürəti azalmışdır. There are also, as I said, for the positive aspects, for the negative aspects, there are other things that we would like to see progress on, but this is a separate. Yəni ki, başqa sahələr də var ki, biz istərdik orada da tərəqqi olsun, ancaq bunda hesabata daxil olunmamışdır. Now, what are the recommendations that we have made to Azerbaijan? Yəni Azərbaycana dair hazırladığımız tövsiyələr. The first one is to ensure the implementation of the 2013 resolution of the Council of Europe on the obligations and commitments by Azerbaijan. Deməli, bu Avropa Şurasının 2013-cü il tarixli qətnaməsidir ki, Azərbaycanın öhdəliklərini yetirməsi ilə bağlı olan qətnaməsidir ki, bu icra olsun bu qətnamə. The second recommendation is to continue the implementation of the Human Rights Action Plan of December 2011 adopted by Azerbaijan. Və Azərbaycanın 2011-ci ilin dekabr ayında qəbul etdiyi insan hüquqları tədbirlər planının icrasının davam etməsi. The next one is we would like to see the adoption
of the law on defamation, which provides for the abolition of the criminal liability for the defamation and insult. Və deməli, sonra da difamasiya haqqında qanunun qəbul edilməsidir ki, bu da difamasiya, yəni böhtan və təhqir üçün cinayət məsuliyyətinin ləğv edilməsini nəzərdə tutur. Another recommendation is to bring the electoral legislation in line with the OSCE and ODIHR recommendations and ensure the effective implementation of this legislation. Və sonra seçki məcəlləsinin tərtibini və deməli Avropa İnsan Hüquqları və Demokratiya Bürosunun, institutunun tövsiyələrinə uyğunlaşdırılması və onun səmərəli şəkildə icra edilməsidir. The next one is to continue to bring the legislation into line with international standards regarding freedom of assembly, freedom of association and freedom of the media. Və deməli, sərbəst toplaşmaq, media və deməli, Assembly, association and media. Və toplaşmaq, media və birləşmək deməli azadlıqları haqqında qanunvericiliyin beynəlxalq standartlara uyğunlaşdırılması. And once the legislation has been brought up to international standard, we would like to see the full and effective implementation of this legislation. Və əlbəttə ki, qanunvericilik beynəlxalq standartlara uyğunlaşdırıldıqdan sonra biz istərdik ki, o qanunvericilik səmərəli şəkildə də həyata keçirilsin. Another recommendation is to step up the efforts to investigate the cases of harassment against journalists and activists. Və sonra jurnalistlər və fəallara qarşı olan, belə deyək, zorakılıq hallarının araşdırılması, daha çox deməli bu sahədə cəhdlər göstərilməlidir. Another one is to step up the efforts to make the judiciary system more independent. Sonra ədliyyat sisteminin daha çox müstəqil olması üçün tədbirləri daha da artırmaqdır, cəhdlər daha da artırmaqdır. Another one is to address the outstanding issues in public finance management. Sonra dövlət maliyyə idarəçiliyində olan deməli məsələləri, həll olunmalı məsələlərin əhəlliyi. Notably regarding the transparency and the accountability in the national budget. Bu da əsasən dövlət büdcəsində şəffaflığın və hesabat vermənin daha da artırılması ilə bağlıdır. And I will finish here with our recommendations regarding the conflict between Armenia and Azerbaijan on the Nagorno-Karabakh. Və indi də Azərbaycan və Ermənistan arasında Dağlıq Qarabağ üzərində olan münaqişə ilə bağlı tövsiyələrimizlə tamamlayacağım. We invite Azerbaijan to step up efforts with Armenia to reach an agreement on the Madrid principles. Azərbaycanın Madrid prinsipləri üzrə deməli bu münaqişənin həlli üçün öz səylərini daha da artırmağa çağırırıq. This is in accordance with the commitments made by the presidents of Armenia and Azerbaijan within the Minsk group. Və Minsk qrupu çərçivəsində həm Ermənistan həm Azərbaycan prezidentləri tərəfindən götürülmüş öhdəliklərə uyğundur bu. We also would like to see an unimpeded access of EU representatives to Nagorno-Karabakh and surrounding regions. Eləcə də Avropa İttifaqı nümayəndələrinin Dağlıq Qarabağa və o ətrafındakı rayonlara maneəsiz çıxışını təmin etmək istərdik. We know that we have an EU special representative for these conflicts and it would be useful if we could have access to these regions to do this work. Bildiyiniz kimi bizim Cənubi Qafqaz üzrə xüsusi nümayəndəmiz var. O da həmin bu regiona maneəsiz çıxış əldə etmək istər. And this will be, of course, done in full complementarity with the Minsk group activities. Və əlbəttə bütün bu işlər Minsk qrupunun fəaliyyətini tam şəkildə tamamlamaqla həyata keçiriləcək. And the third aspect on the conflict Və üçüncü aspekt konfliktlə münaqişə ilə əlaqədar is to promote an overall environment that is conducive to progress in the conflict settlement. Və deməli münaqişənin həllinə aparan mühitin təşviq olunmasıdır. Notably the peace building measures that have been proposed by the EU to the two parties. Yəni Avropa İttifaqının hər iki tərəfə təklif etdiyi
etdiyi sülhün qurulması ilə bağlı olan tədbirləri. Again, I want to repeat that this is an exercise that should not create, bad feelings. It is really a constructive exercise that we do not only in Azerbaijan but in all countries. Yəni ki, bu hesabatda məqsəd pis fikirlərin meydana gəlməsi ilə bağlı deyil, yəni məqsəd bu deyil. Biz konstruktiv şəkildə ölkə ilə öz əməkdaşlığımızı davam etdirmək istəyirik və bu tək Azərbaycana aid deyil. Burada bütün ölkələr barədə biz belə hesabatlar hazırlayırıq. It is a way to take stock of what happened last year to try to improve over the next year. Yəni bu sadəcə keçən il baş verənləri ümumiləşdirmək, yəni onları qiymətləndirmək və növbəti ildə nələrin ediləcəyi barədə tövsiyələrin verilməsidir. I can assure you that this is an exercise that is done in a very, very serious, fair and balanced way by Brussels. Yəni mən sizə deməliyəm ki, bu iş Brüssel tərəfindən çox ciddi, ədalətli şəkildə aparılmışdır. So we very much hope that the recommendations that have been taken, proposed this year, will be satisfactorily, addressed and will be positively assessed in the next report next year. Və mən ümid edirəm ki, bu il verilən tövsiyələr bu il yerinə yetiriləcək və gələn ilki hesabatda onlar müsbət. And of course, as far as any part of Azerbaijan, being the public authorities, being the parliament, being the civil society, being the media, etc., the EU always stands ready to continue its help in order to try to promote the effective implementation of these recommendations. Və əlbəttə ki, istər dövlət qurumları olsun, istər parlament, media və vətəndaş cəmiyyəti olsun, Avropa İttifaqı hər zaman bu tövsiyələrin yerinə yetirilməsində öz tərəfdaşına yardım göstərir. Deyilənə görə bu assosiasiya müqaviləsinin imzalanmasına Azərbaycan hökumətinin belə deyək ki, özünün belə yetərincə istəkli olmaması səbəbindən proses uzanır. Hətta Avropa İttifaqı nümayəndələri narazılıq eləyirlər ki, əgər istək yoxdursa, bunu konkret demək lazımdır, biz artıq vaxt itirməyək. Deməli, və əsas problem də deməli, Ümumdünya Ticarət Təşkilatına üzvlüklə bağlı. Yeah, these are two different issues. I will start with the last one. Deməli, iki müxtəlif məsələdir. Mən o Ümumdünya Ticarət Təşkilatı ilə bağlı başlayacağım. You are right. The fact that Azerbaijan is not yet a member of the WTO makes it impossible to negotiate a free trade agreement with the European Union. Deməli, siz düz deyirsiniz. Məsələn, Ümumdünya Ticarət Təşkilatının Azərbaycanın üzv olmaması dərin və hərtərəfli ticarət məkanı haqqında danışıqları başlamasına imkan vermir. The reason is very simple. It is because the free trade agreement that the EU would offer to Azerbaijan goes further, is more interesting for the country than the WTO rules. So the reason is that because the free trade agreement that the EU would offer to Azerbaijan goes further than the WTO. Yəni ki, iş ondadır ki, Avropa İttifaqının Azərbaycana təklif etdiyi azad ticarət sazişi, o ümumdünya ticarət sazişindən daha maraqlıdır Azərbaycan. So the logical consequence is that if you are not a member of the WTO, you cannot jump immediately into a free trade agreement with the EU. Yəni o deməkdir ki, əgər Ümumdünya Ticarət Təşkilatına üzv deyilsənsə, onda ölkə yəni onun üzərindən atlayaraq azad ticarət sazişinə üzv ola bilməz. Yəni bu ətrafda danışıqlara başlaya bilməz. This is of course a pity because Azerbaijan is one of the only countries of our partners that is not a member of the WTO and hence with whom we cannot negotiate an FTA. Yəni çox təəssüf olsun ki, Azərbaycan deməli bizim bu tərəfdaşlar arasında belə deyək də yeganə ölkədir ki, Ümumdünya Ticarət Təşkilatına üzv deyildir ki, biz bu sazişi onunla da imzalaya bilək. On the first part of your question on the association agreement, you know that in 2009, in May 2009 in Prague, there was the summit on the Eastern Partnership that offered, the possibility to start negotiations on an association agreement.
Yəni bildiyiniz kimi 2009-cu ilin may ayında sizin sualınızın birinci hissəsi ilə bağlı may ayında Praqada Şərq tərəfdaşlığı çərçivəsində keçirilən sammitdə assosiasiya sazişi ətrafında danışıqların başlanması təklif olunmuş. As I said, this is not an offer we make to any country in the world. It is an offer that we make to countries that are in our neighborhood and that we consider important to us. Və yenə də dediyim kimi biz bu sazişi bütün ölkələrlə bağlamaq istəmirik. Çünki biz əsasən öz qonşularımızla və doğrudan da yaxşı münasibətdə olduğumuz ölkələrlə bu sazişi təklif edirik. Now, after that, it's a question of negotiations. The two parties meet and they try to agree on the different issues. And as I said, the agreement is very comprehensive. It basically covers any area of bilateral cooperation. Və bilirsiniz, deməli, tərəfdaşlar razılaşır, onlar yəni görüşür, məsələni başlayırlar razılaşdırmağa və dediyim kimi assosiasiya sazişi çox hərtərəfli, çox geniş bir sazişdir. Yəni buradakı iki tərəfli əlaqələrə daxil ola bilən bütün məsələlər bura daxildir. Yerli hüquq müdafiəçiləri Avropa Birliyinin hesabatına gülməli tövsiyələrin salındığını deyirlər. Məsələn, Milli İnsan Haqları proqramının yerinə yetirildiğini deyirsiniz. Ancaq müşahidəçilər bu proqram altında hər hansı bir irəliləşin olmadığını deyirlər. Bu barədə nə deyə bilərsiniz? Well, I say that I can understand that we can have different visions and different opinions, and we respect that. Yəni əlbəttə ki, hər kəsin öz fikri, öz rəyi ola bilər və biz hər kəsin də rəyinə hörmət edirik. What I want to stress is that don't forget that this report concerns 2012, not what happened in the beginning of this year, 2013. Yəni xahiş edirik ki, yəni nəzərə alasınız ki, bu hesabat 2012-ci ili əhatə edir. 2013-də baş verən hadisələr ora daxil deyildir. I think the report says very clearly that we would like more progress on human rights and fundamental freedoms. Yəni hesabatda da göründüyü kimi biz deyirik ki, bu sahədə insan hüquqları, demokratiya sahəsində daha çox tərəfli əldə edilməlidir. But we want to remain fair and objective, and we also have to say when a few positive things happen. Yəni ki, ancaq biz yenə də ədalətli olmalıyıq. Yəni bir neçə müsbət hal baş veribsə, onu da qeyd eləməliyik. Əgər bunlar yerinə yetirilməsə nə olacaqdır? Və bununla bağlı bilmək istərdim ki, bu Avropa Birliyinin hər hansı bir reaksiyası varmı ki, son ayda Azərbaycanda ən azı 8 gənclər fəalı həbs olunub və hüquq müdafiəçiləri onların həbsləri siyasi motivli hesab edir. On the first question, what will happen? Well, again, these are recommendations. Yəni ki, bunlar tövsiyədir. This is not, a legally binding order that we are giving to a sovereign country. We cannot do that. Yəni bu müstəqil dövlətə hüquqi baxımdan icbari olan öhdəliklərin verilməsi deyildir. Yəni biz bunu edə bilmərik. These recommendations are made in a spirit of, equal partnership, of respect of independence and sovereignty for our partners. Yəni biz bu tövsiyələri öz tərəfdaşlarımıza hörmət etməklə, onların müstəqilliyinə hörmət etmək zəminində vermişik. What we very much believe is that these recommendations are not things that should be done for the European Union. They should be done for Azerbaijan, in the interest of Azerbaijan. Yəni biz bu tövsiyələri verərkən düşünmədik ki, Azərbaycan bunları Avropa İttifaqının xətrinə, Avropa İttifaqının marağı üçün etməlidir. Azərbaycan bunları özü üçün, yəni ölkənin öz vətəndaşları üçün tədbirlər görməlidir. In any case where there are arrests of people who do not deserve to be arrested, we are very concerned. Yəni əlbəttə ki, heç belə deyək də, günahı olmayan insanların həbsi ilə də olsa belə, yəni belə məsələlər bizi hər zaman narahat edir. So I'm just back from abroad. I came back yesterday, so I'm not up to date with the very last details, but I can tell you that my staff and the EU delegation is following these cases very, very closely. Yəni mən özüm xariciydim, təzə gəlmişəm, bir-iki gündür. Mən bütün təfərrüatlardan xəbərim yoxdur, ancaq mənim əməkdaşlarım bu işdə çox yaxın izləyirlər bu işi, bu prosesi. And if some people have been detained or are accused, we would like everything to be done according to the fairest international standards in terms of justice. Əgər əlbəttə ki, kimsə həbs olunubsa və yaxud da ki, təqsirini bilinirsə, biz bütün bunların beynəlxalq standartlara, yəni ədliyyə sahəsində beynəlxalq standartlara uyğun şəkildə